Mənim oğlumu 2020-ci ildə girmişdi sərhəd qoşunlarında. Aha. Gizir idi. Öz afsirlərimizi öldürüblər, 5 aydır. Bugün Tərtər hadisələri zamanı zərər çəkmiş zabitlər və onların ailələri Prezident Administrasiyasının qarşısında İlham Əliyevə müraciət etmək üçün toplaşmışdılar. Həmin vaxt digər bir vətəndaş da dəhşət doğuran məsələ haqqında mediaya açıqlama verib. Belə ki, atası Hikmət Məmmədovun bildirdiyinə görə 2020-ci ildə Dövlət Sərhəd Xidmətində gizir olaraq xidmətə başlayan Həsən Məmmədov öz zabit yoldaşları tərəfindən qətlə yetirilib. Daha sonra isə ona rəsmi olaraq bildirilib ki, güya oğlu özünü maşından atıb, ətraflı atanın özündən eşidək. İndiyənə kimində? Hansı rayonda? Yevlaqda. Siz Yevlaqdasınız? Yox, Yevlaqda qulluq edirdi, 20-25 hərbi hissəsində. Orada öldürüblər, yalandan da boyuna şəratlılar ki, maşından atlanıb. Hələ İndiyənə kimində prezidentdə də yazmışam, Mehriban xanıma da hamısına yazmışam. Bir tərəfdən bizə nə köməkli, nə gələn yox, nə gidən yox. Bir evladım olur. Və mən şuna dərdim edeyim. Maşına niyə atıb özünü? Güya ki, qubbaqda baranda özünü. Öldürüblər yalanla. Maşından atan adamın bütün bədənində sınıq olur. Adı sınıq. Nədir oğlunuzu? Həsən Məmmədov, Hikmət oğlu. Mənim, 28 yaşı var idi. Bu Gəncədə mi yaşayırdı həmin uşaq? Yox, Bakıda biz yaşayırdı. İşə girmişdi ora, gizir idi. Öz afsirlərimizi öldürüb, yalandan da boynuna şəhər atırlar ki, güya ki, bunu geyiliblər. Eyni motivdə biz Gəncədə də bir nəfər çəkmişdik. Yəni, bunların hamısına eyni motiv mi qollar ki, maşından özünü atır? Bəli, bəli. Güya ki, qubbaqda aparanda, 5 günlük həbsə aparanda özünü maşından atır. Eyni motiv. Özü idmançı uşaq idi, 1.80 boyu var idi. Yevlaqda, Yevlaqda qızı. İndiyənə kimin də bir kəs bizim qapımızı döyməyib, deməyib ki, nədir, nədir. Budur, baxın. Baxın, bu cür evlad itirmir. Qəbrinə kimin özüm götürmüşəm. Devlet tərəfindən bir kəs gəlin mənə bir demədi ki, ölübsən, qalıbsan. Belə vicdansızlıq olar. Şəhid statusu verirlər mi? Heç nə verib deyirəm, heç qapımı döyən yoxdur. Bir dəfin günü 2-3 nəfər gəlib, ondan sonra heç kim gəlməyib. Hər şeyini özüm elətdirmişəm, borçlar, təyil adamam mən. Kimin var deyiniz siz? Həsən Məmmədov, gizir idi, onu Yevlaqda öz afsirlərimiz öldürdü. 5 aydır, bu günə kimində hələ bir kəs gəlib, mənim qapımı döyməyib ki, nə olur, nə olur. Nə ad vermirlər, nə gəlb getmirlər. Hərbi sədə olubdur, bu hərbisi idi, kizir idi. Mehriban xanıma da yazmışam, telegramla məşğurlar, prezidentimizə 050-539-50-80.